Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. 2 mərtəbə 4 otaq, çox əla bir qiymətə, kürsülü, kupçalı, həyətinə bir maşın rahat şəkildə saxlaya biləcəyiniz bir həyət evi çəkib sizə təqdim edəcəm. Evimiz yerləşir Av Parkın arxa hissəsində. 596 nömrəli marşrutda çox yaxın bir məsafədə 5 daş kürsülüdür. Həyətə bir maşın rahat formada saxlaya bilərsiniz. Kürsülü, qoşadaş və otaqları çox genişdir. Tam mülkiyyət kupçadır. Torpağın və evin kupçası var. Su, qaz, işıq sayğacları çəkilib hazır. Qiymət 85 min manatdır. Çox super bir qiymətdir. Real alıcıya endirim olunacaq. Deməli, daxil oluruq birinci mərtəbəyə. Birinci mərtəbədə çox geniş, çox iri, çox əla, super bir qonaq otağı var. İri bir qonaq otağı var, kvadrat formada. Ensiz uzun deyil. O banan formasında qonaq otaqlarından deyil. Və iri bir mətbəx. Geniş bir sanitar qovşağı. Burada balon banka otağı var. Çox dərinə getmə. Qalxaq ikinci mərtəbəyə. Qiymət 85 min manatdır. Və qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbəyə qalxan kimi burada sanitar qovşağı. Burada qəşəng geniş, iri bir yataq otağı. 85 min manata kürsülü, kupçalı, qoşadaş, tam mülkiyyət kupça, təmir əla, geniş otaqlar, super bir həyət evi. Və bu yataq otağından eyvana çıxış var. Çox adam bu eyvanı axtarır, tapa bilmir. Bu eyvan burada var. Və orada da bir dənə yataq otağı. 85 min manatdır. Real alıcıya evə baxandan sonra qiymətdə razılaşma olacaq. Gəl, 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 gəl. Bax, düz Av Parkın arxasında. Yer super bir yerdir. Hündür və kuru bir yerdir. Qəşəng küləkli bir yerdir. Şamaxıdan əsən külək birbaşa bu ev tərəfə gəlir. Evə baxmaq istəsəniz aşağıda əlaqə nömrəsi var. Zəng edib əlaqə saxlayıb gəlib yerindəcə baxa bilərsiniz.